Tam mərkəzdə. Xırdalan şəhəri bazarın yanı. Misir parkına yaxın. 2 və 9 nömrəli məktəblər. Bağça evimizin lap yanında. 3 otaqlı 73 kvadratlıq. Mənzil təklif edirəm sizə. Mənzilimiz yeni tikilinin ikinci mərtəbəsində yerləşir. Bina yaşayışlıdır. Kupçası da əldə. Nitlaq istipoldan ibarət. Girişdə sağ əldə sanitar qovşağı. Mənzilimiz 73 kvadratdan ibarətdir. Cəmi 103 min manat. Sahibi də çox rahat adamdır, yəqin ki, reallıqda yaxşı endirim edəcək. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Siz də satışda eviniz, torpağınız, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Kanala abunə olmağı unutmayın. Sağ olun.